Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xırdalan şəhərindəyik. Prospekt yola 200-300 metrə piyada bir məsafə gözəl həyətini gəlmişəm çəkməyə kürsülü. Çəkilişə həyətindən başladım. Bax belə xudmani həyəti var. Stol stul çay içə bilərsən, paltarları sərə bilərsən. Sistemi kombidir, kürsülüdür, daxil olaq evə, dəyərli izləyicilərimiz. Belə koridor hissəsi var. Qiymət də şirin qiymətə, dəyərli izləyicilərimiz. Hamam sanuzeldir. Bütün aksesuarlar quraşdırılıb, tam qaydasındadır. Əşyalı satılır. Burada yerləşir mətbəx. Bir dənə evdən bu soyuducu çıxacaq, dəyərli izləyicilərimiz. Onu da ev yiyəsinə danışıb qiymətdə razılaşmaq olar. Mətbəx hissəsidir. Burada yerləşir yataq otağı. Yataq otağı görsəniz geniş, səliqəlidir. Yataq otağı doğrudan da genişdir. Qiymət isə şirin bir qiymətə, dəyərli izləyicilər. 47.500 manata. Bir daha bir dənə dəhliz hissəsini göstərim. Sistemi kombidir, dəyərli izləyicilərimiz. Burada yerləşir qonaq otağı. Gözü səliqəli belə qonaq otağı var. Bu peçdə var, dəyərli izləyicilərimiz. Amma sistemi kombidə var. İstəsəniz yəni kombini də quraşdırıb istifadə eləyə bilərsiniz. Qiymət 47.500 manata Xırdalan şəhərində. Prospekt yola 200-250 metrə məsafə. Kim maraqlıdır, səhifədə nömrə var, əlaqə saxlaya bilər. Sağ olun, var olun.